Ailəsinin uşaqları, əziz dinləyicilərimiz, xoş gördünüz. Hər biriniz vaxtınız xeyirli, gününüz aydın olsun. Yenə də ilahi sözün, ilahi fikrin və düşüncənin belə deyək də nuruna, işığına toplaşmışıq yenə də könül dünyamızda. Doğrudan da sözlər bəzən bizim ucadan deyə bilmədiyimiz his, amma hədsiz arzuları birləşdirən kiçik halqadır. Doğrudan nə olur olsun, həmişə sözə tapınırıq, sözə bel bağlayırıq, sözə ümid kəsilirik. Ümumiyyətlə istənilən anda, İstənilən yaşda insan ürəyi həmişə hər zaman xoş sözə möhtacdır. Bugün də düşünürük ki, sizə gərəkli olan fayda gətirə biləcək söz, söhbətlər və bir-birindən dəyərli musiqi nömrələri ilə könlünüzü və qəlbimizi bəzəyəcəyik. Bəli, artıq bu andan itibarən proqramımızı açıq elan edirik, amma gözəl, dəyərli bir musiqi nömrəsi ilə dinlədikdən sonra. Buyurun. Yolun düşsən muğanı gəzmilə bax, yollar boyu çəmənə bax, gülə bax. Yolun düşsən muğanı gəzmilə bax, yollar boyu çəmənə bax, gülə bax. Sən bu halda bu bəxtiyar elə bax. Sən bu halda bu bəxtiyar elə bax. Cavan aşıq çarələrin var olsun, ürək açan
da ömür gözəldir. Ölkəmizdə ömür sürmək gözəldir. Şərəflidir burada ömür gözəldir. Burada ömür sürmək necə gözəldir. Bu saatamanı demək gözəldir. Mahnı demək gözəldir. Cavan aşıq çarələrin var olsun. Ürək açan əməllərin var olsun. Cavan aşıq çarələrin var olsun. Ürək açan əməllərin var olsun. Cavan aşıq çarələrin var olsun. Ürək açan əməllərin var olsun. Cavan aşıq çarələrin var olsun. Ürək açan əməllərin Təşəkkür edirəm Respublikamızın xalq artisti Gülyaz xanım Məmmədova. Gözəl bir səsləniş elədiniz ilk dəqiqələrdə. Doğrudan da əməl insanın şəxsiyyətinin ən yaxşı güzgüsüdür, ən yaxşı göstəricisidir. Təşəkkür edirik Respublikamızın xalq artisti Kamil Vəzirovun rəhbərlik etdiyi Kamil musiqi dünyası. Xoş gəlib, səfa gətirmişsiniz. Hər birinizi ürəkdən salamlayırıq. Növbəti qonağımızı da icazə verin təqdim edim. Daha sonra qarşılıqlı bu gün könül dünyamızda bir xeyli vaxt keçib, tətildən yeni qayıtmışıq, ürəyimizi boşaldacağıq. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, indi bizi salamlayacaq qonağımız. Doğrudan da yaşadıqlarının içərisindən görünən, yəni yaşadıqlarının içindən görünən bir ovqat adamı olaraq son dərəcə maraqlı bir insandır, maraqlı bir yazardır. Ümumiyyətlə, onun qələmə aldığı hər bir yazısı, hər bir ümumiyyətlə əsəri, şeir, esse, hekayə fərq eləməz. Hər biri ayrı-ayrılıqda müxtəlif məzmunları daşıyır. Amma mən bugün bir oxucu olaraq bir məzmundan çıxış etmək istəyirəm. Mənim ümumiyyətlə, bəlkə indiki əhvalıma daha çox yaxındır. O fikir ki, yəni bir şey həyatda nə olur olsun, dəlicəsinə istəmək arzusu, dəlicəsinə qalib gəlmək əzmi. Ümumiyyətlə, yazarımızın fikrincə, insan bir şeyi ürəkdən istəyirsə, Tanrı ümumiyyətlə, həmişə onun yanındadır və gec-tez ona qalib gələcəkdir. Oradan da mənə elə gəlir ki, bütün belə deyətə, iri, böyük, xırda fərq etməz, bütün uğursuzluqların arxasında bir sevgisizlik dayanır, bəlkə də söhbət natamam sevgidən gedir. Bəli, dəyərli yazarımız həmişə deyir ki, söhbət əlbəttə ki, sağlam istəklərdən gedir, sağlam niyyətə sökənən diləklərdən gedir. Həmişə dəlicəsinə mübarizə edin, dəlicəsinə inatkarlıq edin, bunu tövsiyə edir, bunu təlqin edir və mütləq çatacaqsınız. Bəli, çox dəyərli yazarımız, şair, yazışı, 525-ci qəzetin baş redaktoru, eyni zamanda təsisçisi, Gənclər Azərbaycan Yaşlılar Birliyinin Gənclər üzrə katibi Rəşad Məcid, xoş gəlib. Xeyli vaxtı görüşmürük, nə? Səfa gətirib bugünkü könül dünyamıza. Məhdaram dediyiniz xoş sözlərə görə çox bir qismi idi yalnız söylədik. Və mənə də xoşdur ki, uzun bir müddətdən sonra sizinlə bir yerdə, bir verilişdəyəm. Azərbaycan televiziya məkanında sizin imza qoyduğunuz verilişlər səviyyəsi ilə və fərqli ilə seçilibdir. Və mən yenə də sizə yaradıcılıq uğurları, həyatda uğurlar arzulayıram. Gülyaz xanımı da, musiqçilərimizi də, Kamil müəllim də salamlayıram və hesab edirəm ki, sizin həmişəki kimi gözəl ovqatlı, gözəl duyğular aşılayan pozitiv verilişiniz bu dəfə də bizim bir yerdə səyimiz nəticəsində tamaşaçıların marağına səbəb olur. Təşəkkür edirəm. Valla, bu yaxşı enerji sizdən gəlir, inanın mənə. Rəşad müəllim, siz qonaqdan çox şey asılıdır, deyir. Danışandan danışdıran 50-50 olsa da, amma mən həmişə belə düşünürəm ki, daha çox gələn qonağın o enerjisindən, o arasından gedişat çox şey deyir. Siz xoş gəlmişsiniz, Gülyaz xanım, Kamil müəllim. Maşallah, hamınız doğrudan çox yaxşı görünürsünüz, çox işıqlısınız. Siz də. Sizin özünüzlə də necə gözəldir bizim üçün bu verilişdə iştirak eləmək. Biz də sevə-sevə gəlirik və Təşəkkür edirik, Kamil müəllim. Siz də çox sağ olun ki, var olun ki, dəvətimizi qəbul etdiniz. Ümumiyyətlə, Rəşad müəllim, görüşümüzün üzərindən bir xeyli vaxt keçib. Əlbəttə ki, sizlə mənim bir neçə veriliş, buraxılış olub. Mən yaxşı xatırlayıram, biz ümumiyyətlə, ədəbiyyatla bağlı, poeziyyə bağlı, şeirlə bağlı, sənət, qəzet, qəzetçilik, bu kimi söhbətlərimizi yaxşı xatırlayıram. Amma icazə verin, bugünkü söhbətimizi bir balaca fərqli profildən quraq. Yəni, bugün bir balaca qısa arayış verim ki, daima yeniləşən, qloballaşan, ümumiyyətlə, dünyamızı Rəşad Məcid necə görür, ümumiyyətlə, bugün həyat hansı məzmundan onun üçün daha maraqlıdır və yaxud ümumiyyətlə, sizin narahat və rahat edən məqamlara toxunaq daha çox. Rəşad müəllim, bərbaşdan deyim ki, bir fikriniz mənim qulağıma pıçıldadı ki,
sizin indi elə bir dövrünüzdür ki, tez-tez içinizə səyahət edən vaxtınızdır. Ümumiyyətlə, hamının olmaq, hərdən də heç kimin olmamaq, yəni hər kəsin özünü gizlətmək. Niyə ümumiyyətlə siz qələm əhlinin ruh halı ilk öncə bundan keçir? Yəni, mən siz deyəndə bütövlükdə həm sizi, həm də sizin ordunu nəzərdə tuturam. Həddindən artıq birdən mənə son dərəcə xeyrxalq, mərhəmətli, güləriz, səmimi gəlirsiniz. Hərdən də qapısı açılmayan, açar düşməz kilidi olmayan bir insanı xatırladırsınız. Niyə çətinə salırsınız bizi bu qədər? Bu, əlbəttə ki, bu yaradıcı insanın, yaradıcı insanlara xas olan ovqatla bağlıdır. Və bizim ovqatımız çox vaxt xarici təsirdən, havadan, fəsildən asılı olmur. İç dünyasından, iç dünyasında gedən proseslərdən, düşüncələrdən. Ona ola bilsin ki, bir anın içində qanatlanıb göyə də uçmaq olur və quyunun dibinə düşmək də olur. Bu mənada yaradıcı adamlar o cür xarakterə malik insanlardır. Və siz indi bayaqdan danışırsınız və mənim fikirlərimdən də misal gətirirsiniz. Dəlicəsinə istəmək məsələsini dediniz. Bu, bugünkü ümumiyyətlə tarixdə, ədəbiyyatda bu fikirlər çox olub ki, hansı insan hansı həyat arzuluyorsa insan, yaşadığı o həyatdır. Yəni, əgər o can atır, əziyyət çəkir, başqa həyat istəyir, istəyirsə, mütləq çatır ona. Amma orada əlbəttə söhbət hansı istəkdən gedir? Yorulmadan, əzmlə, səylə, bütün vücudu ilə və istedadı ilə ona çatmaq istəyindən gedir. Həyatımızla bağlı danışırsınız. Məsələn, bugün qüsur hesab elədiyimiz məqamlar, bu yaradıcı insanlara da ziyan vuran bir məqam var. Bir dəfə bizim bir yazıcı dostumuz bugünkü proseslərdə olan problemlərlə bağlı danışanda mən onu izah elədim. Həddindən artıq sürətliliklə. Biz, məsələn, hansısa bir hissi doyunca yaşayıb qurtara bilmirik. Məsələn, sevinci də, kədəri də. O qədər indi informasiya çoxdur ki, o qədər indi kənardan insana xoş və çox zamanda bəd, mənfi informasiyalar gəlir ki, insan yaşadığı həyatdan, keçirdiyi hisslərdən, duyğulardan zövq ala bilmir. Məsələn, Səyyarə xanımı görmək, onun verilişində iştirak eləmək, tutaq ki, bir zövqdür. Bunun qabaqçı dövrü olsaydı, bunun bir həftə, bir ay, məsələn, dadını çıxartmaq olardı. Amma indi o qədər sürətli bir dövrdür ki, və bundan sonra çıxandan sonra səni nə gözləyəcək, hansı sürpriz gözləyəcək? Bu sürətli proseslər insanları duymaqdan, zövq almaqdan, yaşadıqlarından dərk etmək və ondan zövq almaqdan uzaqlaşdırır. Mən hesab edirəm ki, indi ən ciddi problemlərdən biri budur və tez-tez də deyirəm ki, bir rus yazısının sözü var ki, deyir 21-ci əsrin adamı bir həftədə görüşdüyü adam qədər, aldığı informasiya qədər 19-cu əsrin rus kəndlisi 70 illik həyatında alırdı. Deməli, belə çıxır ki, biz bir həftədə 19-cu əsrin rus kəndlisinin 70 illik həyatını yaşayıb qutarırıq. Bu cür sürətli həyat bizə vurduğu zədə odur ki, biz insan hisslərinin duyğularının gözəlliyinə dala bilmirik, onun dadını çıxarıla bilmirik. Çox təsirli, yəni yarı bütövlüyü daha çox yaşayırıq. Xalq şairimiz Nərman Həsənzadənin çox gözəl bir şeirindən bir sətir yadıma düşdü, rəvac verir düşüncəniz. Deyir, həyat ümumiyyətlə belədir də, kimsə baxır ucalır, kimsə baxır qocalır. Həm hər halda, istənilən halda mən elə bilirəm ki, həyat doğrudan da zəiflərin qənimidir, Rəşad müəllim, hə? Əlbəttə ki, zəif olmaq olmaz, xüsusən də indiki devirdə. Xüsusən də ki, indiki dövrdə ki, biz bir həftədə 19-cu əsrin adamının 70 illik həyatını yaşayırıq. Ona görə daha möhkəm, daha güclü olmaq lazımdır. Soyuqqanlılıq lazımdır. Düzdür, mən fitrətən insanlarda kövrəkliyin, emosionallığın tərəfdarıyam. Amma proseslər insanı o qədər dolğunlaşdırır ki, təəccüblənməyə də bəzən yer qalmır. Biraz soyuqqanlı, biraz müdrikcəsinə baxsın. Bəlkə indi bu yaşla da bağlı ola bilər düşüncələrdir bunlar. Doğrudur. Rəşad müəllim, ümumiyyətlə bəzən müşahidə etdiyim bir məqamlar var son dövrlərdə. Gülyas xanım, bəlkə də sizin də başınızdan keçib belə bir halınız, məqamınız, Kamil müəllim, sizin də. Danışmaq üçün, Rəşad müəllim, yetərincə sözün var. Amma demək üçün səsin yoxdur. Ümumiyyətlə, nədir bu məqamın, bu halın adı? Olmur belə bir... Səs də insanın özünü ishar eləməyin bir formasıdır. Tutaq ki, mən indi deyirəm onu şeirlə, yazı ilə deyirəmsə, deyə bilirəmsə, Gülyas xanım onu səslə deyir.
Hər halda özünü, əsas məsələ mənə gəlir özünü ifadə eləməkdir. Yazıq o adamlar üçün ümumiyyətlə hər hansı formada özünü ifadə eləyə bilmir. Əgər rəssam bir gözəl şəkil çəkirsə və yaxud bir gözəl nəsə yaradırsa sənətkar, o da onun deməyidir. Hansısa formada üzə çıxmasıdır. Amma çox sözü deyə bilmirik. Həqiqətən o qədər söz bilir, insan onu izah eləyə bilmir. Amma bizim aləmdə danışmaq, oxumaqdan çətindir bizdə. Mən elə düşünürəm həmişə ki, mən deyəsən oxumaq, oxusam yaxşıdır, danışmayım. Hər zaman. Siz ona görə ki, özünüzü orada daha rahat ifadə edirsiniz. Tutaq ki, bir xalçası, heç nə danışa bilir, nəsəsi var. Amma o xalçanı toxuyub, öz bütün enerjisini, deyəcəyini ora yönəldir və nəticədə onun deyə bildiyi o olur. Şübhəsiz, amma məsələni bu tərəfdən yanaşsaq, Rəşad müəllim, mən deyən tərəfdən yanaşsaq, işlətdiyimiz həmişə bir ifadə var axı, hələ ki, vaxt var. Yəni, siz əgər söhbət deməyib gizlətdiyindən gedirsə və yaxud gözləyib gələcəkdə gedəndən gedirsə, bu başqa məsələdir. Hələ ki, vaxt var mənim gənclik illərində, təxminən 20 yaşlarımda yazdığım şeir idi. O zamanlar mənim düşüncəm o cür idi. Hələ ki, vaxt var. Amma son illərdəki kitablarımın adı fərqlidir. Məsələn, bir də gəlməyəcək son şeir və qalın kitabımın adı bir də gəlməyəcəkdir. Bunun da çox yozmaları ola bilər. Amma o, hələ ki, vaxt var, gənclik illərinin mənələ gəlir, xas düşüncəsi idi. Aydındır. Rəşad müəllim, yeri gəlmişkən, elə bəri başdan sizi təbrik eləmək istəyirəm, öz adından, heyətimiz adından. Bu yaxınlarda İtaliyada, Milan şəhərində Rəşad müəllim kitabının təqdimatı keçirildi. Adı belə adlanır, O. Gəlin bir balaca ondan da danışaq. O, italyanca La Donna. Deməli, iyul ayının 11-12-sində, 11-də Giuseppe Verdi adına konservatoriyada oldu təqdimat mərasimi. 11 şeirə musiqi bəstələyib. Eyni zamanda kitabda, deməli, qalın bir kitabdır. Orada şeirlər həm Azərbaycanca, həm italyanca. Eyni zamanda bu şeirlərin Azərbaycan və italyanca səslənməsi barədə Davide'nin geniş bir məqaləsi var. Və düz Milanın mərkəzində məşhur La Scala operasının qarşısında Milan Bələdiyyəsinin binası var. Qədim məhkəmə bir binasıdır. Oranın indi mədəniyyət şöbəsinə veriblər. Və orada bizim tədbir oldu. Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin bir heyət göndərmişdi. Mən yeri gəlmişkən, hörmətli Nazir Əbülfəz Qarayevə təşəkkür edirəm. Bizim musiqiçilərdən ibarət kollektiv getmişdi ora. Eyni zamanda Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar, Azərbaycan Milli Elmlər Akademiyasının vitse prezidenti İsa Həbibbəyli və digər bizim ziyalılarımızı iştirak edirlər. Və hamı da razı qaldı. Çox qeyri-adi bir tədbir oldu. Mən istəyirəm ki, elə bu son 20 ildə mənim öyrəndiyim, əzbər bildiyim tək şəhər olduğuna görə o şəhəri deyim, sonra özüm bu yeni şəhərləri kitabdan oxuyaram. Uçurumlardan keçərək gəlirim sana. Dəlicə uçaraq gəlirim sana. Unudub kədərlə bitəni neçə kəs maraq-maraq gəlirim sənə. İçim şarkılarla dolub daşarkən dilim dolaşaraq gəlirim sənə. Ağlım bir bazar yerindən qarışıq, könlüm təpə taklaq gəlirim sənə. Yenidən öyrənmək üçün hər şeyi, bildiklərimi unudaraq gəlirim sənə. Dünyaya hənuz gələndən fərqsiz, çığlıq-çığlıq, çırıl-çıplaq gəlirim sənə. Qopar deyə köylərimdən yenə məni, uçur deyə ay aşk gəlirim sənə. Eşqə qəzəl yazı Vatol Bəhrəmoğlu. Məncə yaxşı şiirdir, mən də əzbərləmişdim. Amma bir də həmin o kitabın adı ilə olan o şiirindeyim, sonra Gülyaz xanım davam eləsin. Bu şiir indi italyancada musiqi bəstələnib, italyanca kitabın adı da odur. Deməli, həmin İtaliyada çıxan kitabın adı ilə olan o şiiri. Baxma ki, sakit dayanıb, qəfildən götürər səni. Qoparıb dostdan, tanışdan, evindən itirər səni. Qaldırar göyün qatına, mindirər şahlıq atına. Dad gətirib həyatına, cənnətə yetirər səni. Əlində yarağın qalmaz, dəftərin varağın qalmaz. Heç nəyə marağın qalmaz, işini bitirər sənin. Quruyarsan bulaq kimi, bezər, doyar uşaq kimi. Bir sınıq oyuncaq kimi qaytarıb gətirər sənin. Çox gözəl. Təşəkkür edirəm. Buyurun.
Nagizdarın cahanda hər bəlası eşqidir. Aşiqizdarın cahanda hər bəlası eşqidir. Hər zərif, hər incə ruhun qidası eşqidir. Eşqə daim müftənadır, dəhridən övrəstələr. Eşqə daim müftənadır, dəhridən övrəstələr. Hər bir cavan aşıqdır, dərdin bəlası eşqdir. Ayaman eşqdir. Sevil, sevilmeyden usan.
Çox sağ olun. Minnətdarıq. Ayrıca çox sağ olun Kamil müəllim. Minnətdarıq dəyərli musiqiçilərimiz, bizə yeni qoşulan Əsam Şaşlar əzləyicilərimiz. Burada xoş gördünüz hər birinizi. Vaxtınız xeyirli. Gününüz yenə də aydın olsun. Könül dünyamızda Respublikamızın xalq artisti Gülyaz xanım Məmmədovanı dinlədik. Hal-hazırda həm söhbətimiz 525-ci qəzetinin baş redaktoru, yazışı, şair Rəşad Məciddir. Onun şeirlərindən bir sətri xatırlayıram bu məqam üçün. Deyir, ürəyimin ümidlərin şartısı arzulara bürünsəydi, ya tökülsəydi nə dərdim? Ürəyimin tənhalığı, təkliyi misralarda kirisəydi nə dərdim? Ümumiyyətlə, yeri gəlmişkən, Rəşad müəllim, son dövrlər hansı mövzuları daha çox kiritmək, ovutmaq istəyindəsiniz? Ümumiyyətlə, yazmaq, özünü ifadə eləmək, məhz o darıxmağı, təhliyi, tənhalığı ovutmaqdır. Səni narahat edən düşüncələrdən, fikirlərdən, cavabını tapmadığın suallardan yaxa qurtarmaqdır. Bu mənada müxtəlif yaş dövrünün müxtəlif mövzuları ola bilər, amma mən hesab edirəm ki, poeziyanın əzəli, əbədi mövzularından biri eşqdir. İndi Gülyaz xanımın oxuduğu musiqidə də, mənim Ataol Bəhrəmoğlundan dediyim şeirdə də məhz o eşqdən söhbət gedir ki, poeziyanın mahiyyətində olan, hesab edirəm ki, əsas coşqu, əsas təlqin, əsas hərəkət verici yəni, bir qüvvə, ana xətt odur. Yəni, hər hansı bir nə iş görürsənsə də, hər hansı bir hərəkət edirsənsə də, onu məhz eşqlə, şövqlə etmək və yaxud da dediyimiz kimi dəlicəsinə, ürəkdən etmək, məhz o, odur nəticəyə daha yaxın olmaq variantı. Doğrudur. Əlbəttə, ürək hadisəsidir eşq, sizin fikrinizə qüvvət olaraq əbəs yerə demiyiblər ki, sevgi riyaziyyat deyil, musiqidir, sevgi nəsir deyil, poeziyadır, sevgi ümumiyyətlə ona əmr etmək olmaz, onu idarə etmək olmaz, o vəziyyətdir, o hissdir. Amma gəlin məsələnin bu tərəfindən də baxaq. Necə bilirsiniz, bugün ümumiyyətlə yaşadığımız dünya bir sevgi qıtlığı yaşamır ki, bəlkə də ona görədir ki, bu qədər müharibələr var, bu qədər qadalar, qanlar var. İndiki dövrdə ümumiyyətlə poeziya, poetik ovqat və sevgi, eşq elə bil ki, ikinci plana keçibdir. Pragmatik bir dövrdə yaşayırıq, insanlar həddən artıq realist olublar. Bu mənada romantik çalarlara da elə bil ki, yer qalmayıb. Mənim bir neçə həmkarlarım, xanım həmkarlarım var idi, uğur qazanmış insanlar da jurnalistikada, ədəbiyyatda. Bir dəfə müsahibələrində oxumuşdum ki, yazırlar ki, heç vaxt hansısa musiqidən kövrəlməmişəm, hansısa kitaba oxuyub, filmə baxıb ağlamamışam. Mən ona dedim ki, bu, mənim xanım həmkarıma. Bu axı mümkün deyil əvvəla. Heç bir insan ola bilməz ki, mən təsəvvür etmərəm ki, heç bir insan haçansa, hansısa bir hadisədən, ya filmdən, kitabdan kövrəlməsin və yaxud hansısa bu cür duyğular keçirməsin. Sadəcə olaraq insanlar indi, o qədər biz pragmatik bir həyat yaşayırıq ki, insanlar elə bil ki, bu duyğuları əskiklik sayırlar, bu duyğuları biruzə verməyi zəiflik nümunəsi hesab edirlər. Bu mənada indi, məsələn, bir dəfə də mən danışmışdım ki, indi apteklərdə ağlamaq üçün göz yaşı dərmanları satılır. Bu nə mənada ki, insanlar o qədər göz yaşı da axıtmırlar ki, o qədər quru və daş olublar ki, bu da fiziki bir, ağlamaq da bədənin fiziki bir tələbatıdır və ehtiyacıdır. Bu mənada insanlar kövrəlməlidirlər. Bizim poeziya isə, ədəbiyyat isə insanların məhz o duyğuları, kövrək, həzin duyğuları, insaniyyətə çağıran duyğuları oyadır. Ona görə də indi poeziyadan qaçırlar, poeziyadan uzaq qaçmağa çalışırlar. Ümumiyyətlə, şeir haqqında fikirlər var ki, şeir oxuyan adam güclü olur, o adama qalib gəlmək, onu əzmək mümkün deyil, çünki bu adamın içərisində ruh olur.
Bəlkə də bu baxımdan bəziləri özü qaçır, bəziləri cəmiyyət təlqin edir ki, insanlar bu cür insanlar az olsunlar ki, məsələn, güclü insanlarla idarə olunması biraz da çətin bir prosesdir. Amma dediyim kimi, ədəbiyyatın, musiqinin, şiirin təməlində duran eşq insanları yaşadan, həyata məna verən, insanları güclü edən məqamlardır. Güclü olmaq yaxşıdır da deyirsiniz. Bircə kəlmə. Yaxşıdır. Fikrimcə, əlbəttə yaxşıdır. Xüsusilə qadınlar, Gülyas xanım, ağlı və güclü olsalar yaxşıdır. Bu nə hepsidir ki? Amma niyə cəmiyyət üçün bu təhlükəlidir? Orada mənim müxtəlif fikirlərim qadınlarla bağlı müsahibələrimdə yəni, demişəm. Yəni, sizin üçün təhlükə mənbəyədir. Mən hesab edirəm ki, Azərbaycanda bir müsahibəmdə başlıq verədi ki, Azərbaycanda özünə güvənən, ağıllı, güclü qadınlar azdır. Bu, hətta bir qadın komitəsində bir qadınlarda bir iştirak ilə müzakirə vardı. Orada da bir mövzuya çevrildi. Amma əslində, mən burada qadın hüquqlarının müdafiəçisi kimi çıxış edirəm və mən həmişə arzulayam ki, Azərbaycanda qadınlarımız ağıllı, savadlı olsunlar. Çünki bizim gələcəyimiz, ümumiyyətlə, xalqımızın gələcəyi qadınlardan asılıdır. Çünki birinci növbədə o qadınlar yetişdirir bizim gələcək nəsli, analar yetişdirir. Və bizim əgər övladlarımız istedadlı, savadlı, ağıllı, bilikli olurlarsa, bu əsasən anaların gücünün sayəsində olur. Hansı evdə ki, ana övladlarına təlqin eləyir oxumağı, mariflənməyi, savadlı olmağı. Orada uşaqlar görürsən ki, universitetə görə ən böyük bal yığırlar, uğurlar qazanırlar. Bu mənada mən həmişə qadınların ağıllı və savadlı olmasını tərəfdar olmaq. Yəni, qadınlar adından təhlükəli ifadəsini işlətməsək, amma orada söhbət gözəl qadından gedir. Gözəl qadın və həssas və hissiyatlı və ağıllı qadın təhlükəlidir. O başqa məqamdır. O, əlbəttə, kişilər üçün. İndi çoxları deyir ki, Azərbaycanda kişilər ağıllı qadınları sevmirlər. Çünki ağıllı qadına dözmək, tab gətirmək və ağıllı və gözəl olan da daha çətin olur bu mənada. Olmur? Yox, söhbət gözəl və ağıllı qadından keçir ki, o məsələn, mənim bir şeirimdə də var ki, mən sənin əlində plastilinəm, yay məni yenidən bir günəş ilə. Yəni, hər bir kişi ona dözə bilməz ki, o ağıllı qadın onu plastilindən hər bir fiqur düzəltdiyi kimi. Burada bir qürur məsələsi də var, Gülyas. O mənada daha kişilər üçün sərfəlidir ki, elə onların sözünü eşidən çərçivədə bu cür qadınlar olsunlar. Amma əlbəttə ki, dünyada da istedadlı qadınlar olub, dünyanı idarə edən qadınlar olub, Azərbaycanda da var. Gözəl qadınlar xüsusilə, həm də ağıllı olsalar, o təhlükə, yəni qorxulu təhlükə deyil. Məsələn, dünya müharibəsi qədər təhlükəli bir şey deyil o. Yaxşı, Rəşad. Hər halda maraqlı gəldi, fikrinizi almış olduq. Ümumiyyətlə, Rəşad müəllim, yeri gəlmişkən min illərin, milyon illərin, belə deyək də, milyon illərdən süzülüb gəlmiş həyatımıza ənənəvi inanclar var. İndi konkret bir inanc üzərində danışmaq istəmirəm. Mən bir ziyalı olaraq istəyirəm, siz bu fikrə umumən baxasınız. Yəni, insan aclıq hiss etmədən, duymadan ona verilən hazırlanmış cavablar var. Bu ənənəvi inanclardır ki, müəyyən qədər bugün həyatımızda müəyyən belə deyək də kəm kəsirlər yaradır. Ümumiyyətlə, necə bilirsiniz, ümumiyyətlə, bu mövzuyə umumən baxsaq, inanc ayrıdır, həyat ayrıdır, yoxsa ümumiyyətlə, onu qoşa yaşamalıyıq? Yox, ne üçün ki, insanın inamı olmalıdır, hansısa bir inancı olmalıdır, tapındığı, söykəndiyi yer olmalıdır. İndi bu da müxtəlif insanlarda müxtəlif cür ola bilər. Məsələn, siz dediyiniz kimi 100 ildən gələn öyrəşdiyimiz ənənələr də ola bilər, hansısa insanlar üçün o inanc yeri dindir, 30 il, 40 il bundan qabaq ədalətli cəmiyyət idi, komünist cəmiyyət idi. İndi tutaq ki, hansısa insan üçün bir şəxsiyyət, onun aurası və yaxud indi danışdığımız söhbətin mövzusu olsa qadın, gözəl qadın, başqa ola bilər. Yəni, söykənən və tapınan inandığın və inancların olmalıdır. Gözünüzü açar-açmaz üzr istəyirəm. Yəni, tapındığımız ilk öncə, yəni uşaqlıqdan qulağımıza pıçıldayan bir sevgi var. Tanrı sevgisi, Allah sevgisi. Sizcə bu sevgiyə daha çox söykənməlidir, bu sevgiyə yoxsa qorxuya? Amma bilsiniz, ümumiyyətlə, dünyanın idarə olunmasında sevgi və yəni, qorxu, qorxu paralel gedir. Və təəssüf edirəm ki, çox vaxt insan xarakteri elədir ki, qorxuya daha çox tabidir.
Və qorxub sevmək daha çox alışqandır. Nəinki sadəcə öz xoşu ilə sevmək. Nədir bu xislətimizdir? Bu insan xislətində olan mənə bilirəm ki, bir qüsurdur. Məsələn, idarə etmədə də qorxu üstündə o mənada tutaq ki, bəşəriyyətin inancları keçmişdən bəri tutaq ki, göy güldürməsi, ildırım çaxması, dənizlərin tufanlar filanlar. İnsan o möcüzələrə, heyrət elədiyi möcüzələrə qorxub, sonra başlayıb tapınmağa, dinə tapınmağa, Allaha tapınmağa. Bu mənada sonra da hakimiyyət, cəmiyyətlər, proseslər. Təəssüf edirəm ki, məsələn, bu barədə hətta biz Əflatun Amaşovla bir yerdə Kipirdə olarkən bir yazılar yazmışdıq. Mənim yazımın adı Qorxunun yaratdığı gücüydü. Əflatun da sonra oradan Sevginin yaratdığı güc yazmışdı. Sevginin yaratdığı güc barədə çox yazılır, danışır və aydın da görünür, müşahidə edilir. Yər bir insanın həyatında sevginin ona nə hala gətirdiyi, ona enerji verdiyini görür. Amma qorxunun yaratdığı güc də var. O, bəlkə də heç o sevginin yaratdığı gücdən də geri qalmayan bir gücdür. Yəni, tutaq ki, nə isə itirmək qorxusu. Məsələn, biz orada söhbət gedirdi Kıbrıslı bir, deməli, universitet sahibinin, Suat bəyin, öz vətənini qorumaq üçün, vətəni itirməmək üçün çəkdiyi əziyyətdən və enerjidən ki, mən bu universiteti qurmasam, yaratmasam, mən vətəni itirəcəm. Vətəni itirmək qorxusundan o enerji gəlmişdi ona. Uşaqlıqdan hər halda hər birimizə bu hissə böyüdürlər. Bilmirəm, bu hissi yaxşıdır, ya yaxşı deyil, rəqabət duyğusu ilə. Onda var, səndə də olmalıdır. O yaxşıdır, sən də yaxşı ol. Yəni, bir balaca elə bir insan öz-özündən ayrılırlar bilmədən, bilməyərəkdən, istəməyərəkdən. Yox, amma rəqabət duyğusu mən bir şey, pis bir keyfiyyət hesab eləmirəm. Mən hesab eləyirəm ki, o stimuldur. Yəni, söhbət əlbəttə ki, haqsız rəqabətdən getmir, ədalətsiz rəqabətdən getmir. Yəni, birinə... Tutaq ki, hər yaradılan şərait o birisinin üçün yalnız istedad və bunun da məhdudlaşdırılan rəqabətdən getmir. Amma mənə gəlir ki, indiki dövrdə də vacib şərtdir. Daha çox uğur qazanmaq üçün, daha çox irəli getmək üçün stimul verən bir məqamdır rəqabət. Doğrudur. Amma qorxu o ayrı mövzudur. Bu rəqabət ayrı mövzudur. Aydındır, başa düşdüm. Hər halda fikir çəkir. Amma o rəqabətin içində siz deyəcəksiniz, paxıllıq, nə bilim, gözü götürməzlik. O qədər qollar, ayrıcılar, filanlar var. Onlar əlbəttə qəbul eləmək olmaz. İnsan xislətində amma hamı da var. O az və ya çox dərəcədə kimsə kiməsə nə deyim, paxıllıq eləmək var, biraz bəzən o həsəd aparmağa çevrilir, bəzən pərəstiş eləməyə çevrilir, müxtəlif qollar var. Bu bir həqiqətdir ki, Rəşad müəllim, hər halda toxum atılır, amma hansı formada o cücərəcək artıq bəlli deyil. Yəni, o daxildən gələn bir şeydir. Hər halda, bax, məsələn, cəmiyyətdə ailədə götürək, oğlan uşağı dünyaya gözünü açır. Elə ilkin öncə ata, ana, sonra da ətraf, sən oğlansan, sən kişisən, sən güclü olmalısan fikri daha çox təlqin olunur. Yəni, kişi ağlaya bilməz, kişi duyğulana bilməz, kişi kövrələ bilməz. Amma ikili həyat yaşamaq da mümkün deyil axı. Amma bu, siz yazarların bu öhdəsinə daha çox düşür, hə, bu taleyi yaşamaq. Yox, indi o, siz evdə uşaqlıqdan olan təlqinlər çox təsir edir gələcəkdəki həyata. Məsələn, gələcəkdə, çünki insanın əsasən 6-7 yaşınacan 80% insanın xarakteri formalaşır. O mənada, bax, o illərdə valideynlərin təsiri, təlqini, ətrafın təlqini insan xarakterinin əsasını formalaşdırır. Bu mənada bizim ola bilər ki, məsələn, o uşaqları tərbiyələndirmədə qüsurlarımız var. Mən məsələn, qorxuzmaqla uşaqları böyütməyin tərəfdarı deyiləm. Əslində, mən ənəvi inac deyəndə onlar da həm də nəzərə tuturdum. Deyiləm, başqa ölkələrdə tutaq tez-tez misal çəkirlər ki, Yaponlar heç vaxt etməz. Uşağın nə isə addım atır, onu qorxuzub, onun qarşısını almazlar. Bu mənada bizdə məhz o qorxu ola bilsin ki, o biraz da insanların artıq təcrübəsindən, həyat gördüyündən yaranıb və o cür təlqin olunur ki, qorxu ilə uşağı nədənsə çəkindirmək. O da gələcəkdə əlbəttə ki, həyatda İstəmədiyin yollara yol açır. Gətirib çıxardır. Rəşad müəllim, elə çox həm maraqlı, həm söhbətsiz. Mən həmişə belə düşünürəm sizin haqqınızda. Çox dəyərli fikirlərinizi elə bu dəqiqələr üçün dinləyirik. Çox sağ olun. Bu söhbətlərin vasitəsi ilə düşünürük. Mənə elə gəlir ki, düşüncə gücünə, ümumiyyətlə, insanın həyatda həmişə hər şeyi fəth eləyə bilər, Rəşad müəllim. Amma icazə verin,
yenə istəyirəm şeirlə bir həsbhal eləyək. Amma ondan öncə Kamil müəllim sizə üz tutmaq istəyirəm. Mən ilk öncə sizi təqdim elədim. Ümumiyyətlə uzun illər Ovqat proqramı ilk dəfə olaraq belə deyək də mənim təqdimatımda 2006-cı ilin yanvar ayının 3-də efir imkanını qazandı və 9 il fasiləsiz mən bu proqramın aparıcısı və müəllifi oldum və bu 9 ildə sizlə hələ bu sonrakı illəri demirəm, sizlə ünsiyyət imkanım var. Mən sizi həmişə Rəşid Behbudov adına Mahnı teatrı deyib kollektivi, bəli, bədii rəhbər deyib bu cür təqdim eləmişəm. Amma çox kövrəlirəm. Bir balaca gəlin, bir balaca efirdən qabaq biraz gireyləndik, bu islahatdan danışaq. Bax, bugün təqdim olunan ansambullar vaxtı ilə çoxu bizim dəyərli karfeylərimizin adını da aşıyırdı. Amma nə yazıq ki, bugün bunlar demək olar ki, silinib gedir. Nədir buna səbəb, Kamil müəllim? Azərbaycanda ansambl mədəniyyəti ləğv olub, yox olub, aradan çıxıb. Bu çox yaxşı deyil. Əgər ansambl mədəniyyəti yoxdursa, deməli musiqi də yoxdur. İfaçılıq da yoxdur. Mən saysam Əhməd Bakıxanov. Bəlkə onların adlarını yada salaq. Bax, məsələn, Əhməd Bakıxanov adlı ansambl var. Ansamblin hal-hazırda möhürlənir. Efirdən baxırdıq ona, birdən 25-30 nəfər musiqisi yetişir orada. Əhsən Dadaşov ansamblı, Baba Salahovun ansamblı, Əliyağa Quliyev, Hacı Məmədov, çox deyək, lap çox deyək. Firidun Yarməmmədov, ansamblı, Xəzər ansamblı, ən axırda düzətdi, çox gözəl müasir ansamblı. Bəli, Adil Babayev, çox deyək, ansamblılar çox, amma indi bu saat bir xanəndə, yanında bir tar çabansa. Xarici ölkəyə də belə gedirlər, xaricidən də belə gəlirlər. Bu cür təqdim olur bu cür? Bilirsinizsən, bu Azərbaycan musiqi mədəniyyətimizin ansambl inkişafını məhv edir. Yəni, mən buna gileylənmirəm. Rəşad müəllimdən demişcə, bu da razılaşmaq lazımdır. Mənim rəhmətli babam deyərdi ki, çayı heç vaxt üzbəyüz üzbəkilər aparar səni. Axına qarşı üzsün. Amma indi Allahın köməkliyi ilə öz bacarığım qədər həmən ansambli Kamil Musiqi Dünyası adlandırmışam ki, öz adıma da öl. Kamil sözünün adındadır, yəni ki, Kamil ansambl. Siz bayaq musiqiyə qulaq asırdınız, mən sizə fikir verirdim, siz nətər dincəlirdiniz musiqidən, ləzzət edirdiniz sizə. Bu musiqiyə siz səhnədə qulaq asırsınız, mahnı teatrının, ya İngiltərədə, Almanyada. Bizim ansamblımız 3 dəfə yer kürəsini Azərbaycan musiqisi ilə təbliğ edib, gözəl sənətkarlar yananıb, təsəvvür edin, Rəşid Beybutovun. Adını daşıyır, özü Rəşid Beybutovla mən 20-25 il işləmişəm. Minnətdarıq Kamil, siz bizim yenə də deyirəm, dəfələrlə demişəm, təkrar üçün yenə deyirəm, çox dəyərli sənətkarlarımızdansınız, ustalarımızdansınız. Mən darıxanda, əziz tamaşaçılarımız, adam kimi darıxmıram, sakit darıxmıram, mən darıxanda 1000 il bundan əvvəlki sümüklərim sızıldayır. Bugün nələr üçün sızıldayırıq? Bəlkə şeirimiz cavab verəcək bu istəyə cavab olaraq. Daha səni üzməyəcəm, üstündə əsəcəm sənin. Ən gözəl gülləri yığıb, telinə düzəcəm sənin. Sənə həzin bəstələri, nəğmələri yollayacam. İsti kövrək cümlələri, kəlmələri yollayacam. Gülüşümlə həyatını işidəcəm şüa kimi. Nəfəsimi kürəyində duyacaqsan dua kimi. Daha yaşarmasın gözlər, əzizim, möhtacam sənə. Ruhunu oxşayan sözlər, şiirlər yazacam sənə. Tanrının yerdəki əziz bəndəsi, məni də mülkündə kirəkeş eylə. Artır qüvvətimi, çoxalt gücümü, sıfırı bir eylə, biri beş eylə. Qolla fərmanını, əmrini qolla, Çıxaram sınaqdan testini yolla, üşüyən qəlbimə istini yolla, odlu baxışını gür atəş eylə. Durulan gölünəm, daşan selinəm, kölən, can güdənin, qulun, dəlinəm, ovcunda yup yumşaq plastilinəm, yay məni yenidən bir günəş eylə. Gözlərini döyə-döyə baxarlar, anlamazlar bu toxunan nə idi. Yüz qoxunu qovalayan bu ətir, bu təzə dad, təzə xanə nə idi? İşıq səbtin nurla doldu dağ dərə, min rəng verdim boz bulanıq günlərə. Atlananda qırğı kimi kəhərə çaşdılar bu, özgə xına nə idi? Niyyətini gülüşünlə pərdələ,
qocasını, cavanını fəhd elə. Qəfil yox ol, hamısını tərk elə, mat qalsınlar. Bu fırtına nə idi? Thank you.
bir bahçe vardı. Burada ne vardı? Gülmeden ölme. Yazık o şehzadeci kara kabardı. Ne güzel yaraşı insana gülme. Yazık o şehzadeci kara kabardı. Ne güzel yaraşı insana gülme. Ne güzel yaraşı insana gülme. Ne güzel yaraşı insana gülme. Çox sağ olun Gülyaz xanım. Sizin bu ifanız mənə ağırçay nələrimizin bir fikrini xatırladı. Deyir, ümumiyyətlə təbəssüm yaratmaq, gülüş yaratmaq insanın üzdə üzünün lampasını yandırması deməkdir. Arzu edirik ki, sizlə bizlə üzümüzün belə deyək də el dilinə desək, o lampası, işığı, çırağı həmişə yansın. Deyirik, bir balaca tamaşaçılar, əziz izləyicilərimiz proqramımızın axır dəqiqələrinə yaxınlaşırıq. Valla söhbət elə şirin, elə duzlu, belə deyək də məclis qızğın keçir ki, görünür, axıra necə yaxınlaşdığımızı hiss eləmirik. Hal-hazırda həm söhbətimiz 525-ci qəzetin baş redaktoru, şair, yazışı, ümumiyyətlə Rəşad Məcid haqqında bu fikri qələm yoldaşları, onu yaxından və uzaqdan tanıyanlar bu fikirdədirlər ki, Rəşad Məcid son dərəcə sədaqətlidir, etibarlıdır, xeyrxahdır, xoşməramlıdır. Ümumiyyətlə, bütün yaxşı keyfiyyətlər onun şəxsiyyətində cəm olub. Mən belə düşünürəm ki, hər bir ümumiyyətlə idarəçi üçün, yazar üçün bu fikir o qədər də geniş şəkildə səslənmir. Və ən əsası onun ən ündə keyfiyyətlərindən biri də odur ki, birləşdirmə gücü var. Mənə bu tərəfiniz daha çox maraqlı gəldi. Ümumiyyətlə, bu unikallığın sirri nədədir, Rəşad müəllim? Özüm üçün pay götürmək istəyirəm. Əvvəla, mən sizin təbəssümlə bağlı dediyiniz fikri dəstəkləyirəm. Çünki mən də tez-tez onu deyirəm. Bəli. Evdə də, ictimaiyyətdə də, insanların, ünsiyyətdə olduğum insanlara da deyirəm. Doğrudan da sizin də nənələrin fikrini gətirdiniz ki, üzdə yanan bir günəşdir, lampada işıqdır, təbəssüm. İnsanların indiki dövrdə bir-birinə verdiyi dəstək, bir-birinə göstərdiyi səmimiyyət məhz o təbəssümlə asıldı. Bir gülüşlə, bir təbəssümlə insanı qanatlandırmaq olar, onun ovqatını dəyişmək olar. Məncə bu keyfiyyətlərdir. O da zaman-zaman indi insanda formalaşır. Uşaqlıqdan, gendən gələn də var və bir də sonra mühit, oxuduğun əsərlər, baxdığın filmlər sənə təsir edən keyfiyyətlər. Bunların cəmi ola bilsin ki, o indi siz bayaqda misal çəkdiniz. Mənim keçənlərli yaşımda Cığır Açan adlı kitab çap oldu. Orada akademik Sahəbib Bəylidən, Anar Məmlən, Elçi Məmlən tutmuş ən gənc bizim jurnalistlərəcə müxtəlif adamların fikirləri var idi. Və hətta ömrümün elə məqamların, mənim keçmiş dostlarım, iş yoldaşlarım xatırlatmışdılar ki, heç mən onu unutmuşdum, yadımdan çıxartmışdım. Bu mənada mənim üçün bir keçmişə ekskurs və həyatımın o məqamların xatırlamaq baxımından da bu yazıların böyük rolu oldu. Və düşünürsən ki, səhv yaşamamışsan, düşünürsən ki, etdiyin xoş əməllər, xeyrxah əməllər uzun illərdən sonra da sən unutsan da başqalarının yaddaşında yaşayır. Saxlayacaqlar. Ümumiyyətlə, o kitab bizə onu da dedi ki, yəni biz oxuculara bir balaca da istəyirəm son üçün bu yaradıcılıqla bağlı sual verim. Sizin ümumiyyətlə yazar, ümumiyyətlə şeirinizlə belə deyək də, şair tərəfinizlə baş redaktor tərəfiniz həmişə qarşılıqlı müxalifətdədir. Elədir, düzdür. Yəni, belə də şeir belədir ki, öz ilham pərisini gözləyir, amma qəzet gözləmir, çünki sabah oxucu ilə hesablaşmaq lazımdır, o hesabat istəyir. Yəni, biri gözləyir, biri gözləmir, biri tələsir, biri tələsmir. Sizə daha çox ədəbiyyat yaxındır, yoxsa qəzet? Baxmayaraq, sizin bu qədər yüksək ictimai fəallığınızın yüksəkdir. Gənclik illərində yadımdadır ki, mən hətta bir kitabıma ön söz yazmışdım ki, mənim ən xoşbəxt anlarım, bulutların üstü ilə yeridiyim anlar şeir yazdığım və şeirə nöqtəsini qoyduğum anlardır. O cümləniz yadındadır. O gənclik illərinin düşüncəsidir. Amma sonraki illər, sonraki proseslər elə oldu ki, jurnalistika, qəzet, publisistika daha həyatımızın vacib elementinə çevrildi. Yaşadığımız illər, gərgin həyat, Azərbaycanın müstəqillik olması, müstəqil olması, torpağımızda gedən müharibə və hər bir məsələlərə sürətli reaksiya vermək bu mənada publisistika oyuna keçdi. Amma mən ümumiyyətlə, təbiətən bir işdən zövq almağın arzusunda olan insanım. Və tez-tə Jack London'un sözünü çəkirəm ki, yaradıcılıq, dünyada yaradıcılıq ləzzətindən üstün ləzzət yoxdur. Bu mənada necə şeirin nöqtəsini qoyanda aldığım ləzzət ki var. O mənada mən qəzetə də elə baxıram. Məsələn, dəfələrlə olur
olub ki, 525-ci qəzetin şənbə sayını mən oxumuşam, o vərəqləmişəm onun orada çıxan yazıları, dəyərli ziyalıların, jurnalistlərin yazılarından oxuyub zövq almışam. O da həmin bir yaradıcılıq zövqü kimi mənə ləzzət verir. Ümumiyyətlə hər bir gördüyüm işdə məhz o mənəvi bir zövq almağın tərəfdarıyam. Seçkilik deyil də, yəni bu çox yaxşıdır əlbəttə. Zaman keçir, hər gün yaşayırıq. İstəsək də yaşayırıq, istəməsək də yaşayırıq, bilsək də yaşayırıq, Rəşad müəllim bilməsək də yaşayırıq. Hərdən bir hesabat verəndə nə düşünürsünüz bu sualın cavabına? Böyüməklə qocalmağın fərqi nədir? Bilmirəm, indi biraz bəlkə çətin oldu. Mən elə bilirəm ki, mən bu yaxında bir neçə dəfə dedim, mən bilən elə gəlir ki, 10 yaşında, 12 yaşında olan mənim düşüncəmlə, indiki düşüncəmdə elə bir fərq yoxdur. Mən fikirləşirəm ki, insanın bayaq da dedim, uşaqlıqda olan xarakteri, formalar. Bu mənada mən elə 10 yaşında, kənarda müşahidə edən adamlar da məsələn deyib mənə, bir dəfə mənim dostum Aqil Abbas uzun illərin dostu da, onun həyat yoldaşı da İradə xanım da mən uzun illəri tanıyır. Mən sən o deyirdi ki, Rəşad elə 20 yaşında da belə idi. Bu mənada yəni 20 yaşında da mən elə bugünkü qoca Rəşad idim və yaxud bugünkü Rəşad elə 20 yaşındakı gənc Rəşaddır. Bu mənada bəlkə hansısa məqamda mən böyümüşəm, bəlkə hansısa məqamda qocalmışam. Amma bunu müxtəlif adamlara şamil eləyəndə müxtəlif cür demək olar. Hətta yadıma düşür ki, Fikrət Qocanın da təxminən bu mövzuda bir şeiri var idi. İnsanların qocalması, ağıllıların daha da ağıllılaşması və axmaqların daha da axmaq olması mənasında. Bu mənada mən arzulayıram ki, insanlar qocaldıqca daha da müdrikləşsinlər, daha da ağıllı olsunlar. Amma laf yaxşı olardı ki, elə gənclikdən elə o müdriklik olardı. Doğrudur. Rəşad müəllim, mən arzu edirəm ki, fikir və düşüncələriniz hamısı öz zikrini tapsın. Çox sağ olun ki, gəldiniz. Çox sağ olun ki, bugün vaxtınızı bizim vaxta köklədiniz. Sizin haqqınıza bircə kəlmə deyərəm. Sizin ad və soyadınızı harada işləyəm, oxuduğum kitabda da, yəni əlimə götürdüyüm, yazmış olduğunuz kitabda da, ümumiyyətlə, ictimaiyyət arasında da üzümə xoş və sonu görməyən bir təbəssüm gəlir. Çox sağ olun, təşəkkür edirəm, qarşılıqlıdır. Mənə də çox xoş oldu, mən də vaxtın necə keçdiyini hiss eləmədim. Sizə də minnətdaram. Çox var olun. Gülaz xanıma da, Kamil müəllimə də gözəl oldu musiqiçilərimizə. Qələminiz həmcə yazsın. Siz bayaq da dedim, doğrudan da siz öz verilişinizin səviyyəsi, qonağa müsahibə daha ətraflı öyrənmək və onu yönləndirmək baxımından keyfiyyətli bir veriliş araya ərsiyə gətirən peşəkarsınız. Bu mənada sizin verilişləriniz hansı kanalda olur olsun həmişə maraqla qarşılanıb. Mən dəfələrlə sadə, adi insanların sizin verilişlərə münasibətinizi görmüşəm. Bu mənada elə bilirəm ki, sizin son illərdə gördüyünüz bu televiziya verilişləri də xalqımız üçün çox əhəmiyyətli və vacibdir. Mənə də çox xoş oldu, təşəkkür edirəm. Çox sağ olun, Rəşad müəllim. Bu sevgidir, bu istəyidir bizi qolumuzdan tutub yaşadan. Çox sağ olun, Gülyaz xanım. Bir ifa ilə də bugünü yekunlaşdırırıq. Əslam şaşlar, əzinləyəcilərimiz, bir daha yaddaş üçün deyirəm ki, bugünkü qonaqlarımız 525-ci qəzetin baş redaktoru, təsisçisi, yazıcı şair Rəşad Məcid idi, xalq artisti Kamil Vəzirov və xalq artisti Gülyaz xanım Məmmədova və onun heyəti. Hər biriniz çox sağ olun ki, deyirik, gəldiniz bugün. Əslam şaşlarımız bir gün Molla Nəsrəddindən soruşurlar ki, Molla, bu həyatda ən çox bilənlər kimlərdir? O isə cavabında deyir, bu sualın cavabı iki məqamdan keçir. Biri, danışıb bilənlərə, yox, bilib danışanlara, qulaq asanlara bilənlər deyilir. İkincisi isə öz səsini eşidənlərə bilənlər deyilir. Bu mənada mən kimliyindən asılı olmayaraq arzu edirəm ki, hər birimiz ümumiyyətlə həmişə dinləməyə, bacaraq, dinləməyə bacaraq, dinləməyi sevək və ən əsası da həmişə içimizdəki o səsi eşidə bilək ki, ona tapına bilək və ondan doğan nəticələr də həmişə sağlam əsaslara, sağlam istəklərə sökənsin. Bu sələdə sizə sağ olun, deyiriz. Bu sələdə sağlamat olmağı arzu edirik, bu musiqi növrəsi ilə. Gecele oray gece.
dünyasına oturup tek-bətək danışmasa, ona qida verməsə, o məhvə doğru gedir. Hər şeyin yaraşıq-yaraşmağı var. Məsələn, sənət də belədir. Bu sənət bu adama yaraşır, yoxsa yaraşmır. Əlbəttə, könül dünyamızda dərd də var, ağrı da var, içki də var. Müxtəlif dünyanın kölgələri, izləri filan var. Var ürək, var qəlb, var könül. Ürək qanı bədənə vurmaq üçündür. O bir elə bir ki, bir aparatdır. Qəlb sevmək üçündür. Könül arzulamaq və yaratmaq üçündür.